Yay aylarında havanın həddən artıq quraq keçməsi bəzi aran rayonlarında su çatışmazlığına səbəb olur. Belə rayonlardan biri də Kürdəmirdir. Artıq indidən rayon ərazisində hazırlıq işlərinə başlanılıb. Görülən işlər çərçivəsində rayon ərazisində bu ildən etibarən yay aylarında əhalinin davamlı su ilə təmin etmək məqsədi ilə gördüyünüz kimi Girdiman çayının üzərində 3 su nasır stansiyası qurulub. Bu da o deməkdir ki, yay aylarında əhalinin davamlı və daimi su ilə təmin olunmasına böyük töhfə verəcək. Hazırda rayonun suya olan tələbatı Girdiman çay və yuxarı Şirvan kanalı hesabına ödənilir. Buradan gələn suların rayonun bütün kəndlərini təmin etmək üçün daşıyıcı və paylayıcı kanallar yenidən bərpa olunur. Rayonda təsərrüfatların yay aylarında davamlı su varılmasını təmin etmək məqsədilə geniş tədbirlər həyata keçirilir. Artıq Girdiman çayında saniyədə 3 kub su ötürən nasoslar quraşdırılıb ki, bu da yaz aylarında 5000 hektar əkin sahəsini davamlı su ilə təmin edəcək. 3 ədəd Girdiman çayı üzərində yeni nasos stansiyası qurulmuşdur və bu kənd təsərrüfatı əkinlərin su təminatını xeyli dərəcədə yaxşılaşdırmışdır. Suvarma arxları və kanalları öz texnikalarımızla hal-hazırda təmizləmə işləri görülür və onlar üzərindəki hidrotexniki qurğuların cari təmir işləri yerinə yetirilir. Yuxarı Şirvan kanalında da təmir bərpa və təmizləmə işləri aparılır. Mənbəyini Girdiman çayından götürən kanalın lilqatı və yabanı bitkilərlə dolması su itkisi yaradır. Bundan da daha çox sakinlər əziyyət çəkir. 2 ildir biz yayda su tapırdıq, maşınlarla gətirirdik, o da əhalidən baha başa gəlirdi. 1700 hektar əkin sahələrimiz, 57 hektar kəndin həyətiyanı sahələri sudan əziyyət çəkir. İndi şükür Allaha nasos qurulandan sonra sahələrimiz də, taxıl sahələrimiz də sulanır və həyətiyanı sahələrimiz də. Ağaclar taxırlar, bostan hamısı əkinlər yanır, heyvan qarıya su tapılmırdı. Bu il Allaha şükür var, gördüyünüz kimi taxırlar hamısı sulanıb, bu il yaxşıdır. Yeni təzə generator qurulub gəlir, kəndə gəlir, sahələrə su gəlir. Hər bir tərəfdən su var. Keçən il inşallah o su olmayıb bizdə. Suvarmada su itkisinin qarşısını almaq üçün artıq 8 ağır texnika qazıntıları cəlb olunub. Rayon Suvarma Sistemləri İdarəsindən bildirilib ki, cari ildə rayonun 45000 hektara yaxın suvarılan əkin sahələri var ki, bundan 26000 hektarı taxıl, qalan ərazilər isə digər əkin sahələridir. Davamlı suvarmanı təmin etmək məqsədi ilə bundan sonra da işlər davam etdiriləcək.